20 yanvar faciəsi yanvarın 19-undan 20-sinə keçən gecə saat 20:30-da Bakı şəhərində Sovet İttifaqının qoşun hissələri tərəfindən fövqəladə vəziyyət elan edilmədən yer edilmiş və dinc əhaliyə divan tutulmuş nəticəsində yüzlərlə insan qətlə yetirildiyi qırğındır. Fövqəladə vəziyyət elan olunana dək 82 nəfəri amansızca qətlə yetirilmiş, 20 nəfəri ölümcül yaralamışdılar. Fövqəladə vəziyyətin elan olunmadığı rayonlarda yanvarın 25-də Fövqəladə vəziyyətin elan olunmadığı rayonlarda yanvarın 25-də Neftçalada, yanvarın 26-sında isə Lənkəranda daha 8 nəfər qətlə yetirilmişdir. Sovet qoşunlarının qanunsuz yerdilməsi nəticəsində 146 nəfər öldürülmüş, 744 nəfər yaralanmış, 841 nəfər isə qanunsuz həbs edilmişdir. Qabaqcadan hazırlanmış bu terror aksiyası Azərbaycan xalqının demokratiya və milli azadlıq mübarizəsini pozmaq, xalqı təhqir etmək, xalqa mənəvi zərbə vurmaq məqsədini daşımışdır. Eyni zamanda bu gecədə evlərə girib uşaqları girov götürmüşdülər və bəzilərini öldürmüşdülər. 20 yanvar faciəsi heç vaxt unudulmayacaq, bu bizim beynimizi həkk olunacaq. Şəhidlər heç vaxt ölmür, onlar bizim qəlbimizdə, ürəyimizdə yaşayırlar. Biz şəhidlər qarşısında baş əyirik. Şəhidlər ölməz, vətən bölünməz.